Dindarlığın, imanın güclənməsinin yollarından biri nədir? Çalış Allahın işlərinə razı olasan. Çalış razı olasan. Biləsən Allah səni sevir, bəli. Mütləq sevir, bəli. Allah sənin xeyrini istəyir, bəli. Səni səndən çox istəyir, bəli. Bəli. Allah deməli bəla göndəribsə xeyrimədir, dinən bəli, möhkəm dinən. Dinən bəli, xeyrimədir. 100% xeyrimədir. Bunu dinən. Bizim dua icazəmiz var. İsrarla dua eləyə bilərik. Amma razı olmaq şərti ilə. Məni dinləyən adamlar deməsin, bu dindarlar yenə deyir ki, problemə razı ol, təslim ol demək deyil. Problemin həlli üçün var gücünlə çalış, amma nəticədən razı ol. Problemin həlli üçün var gücünlə çalış. Sadəcə nəticə nə olur olsun, razı ol. Çünki bil ki, Allah səni sevir, sən onun nəzərindəsən. Allah səninlə məşğuldur, sənin işinlə məşğuldur. Eləmirsə, gücü çata-çata eləmirsə, deməli nəsə burada ciddi xeyir var. Ciddi xeyir var burada. Bizim dualarımızda etiraz olmasın gərək. Allah bəzən bizi bu hala çatdırır ki, duamızı qəbul eləsin. Etiraz olur bizim dualarımızda çox vaxt. İstəmək istəyirsən, istə nəysə. Amma birdən olmasa razı ol. Dua formasını deyim sizə. Duanın formasını təqdim edirəm də nümunə. Belə dua eləyək. Mühüm məsələdə hamı deyir ki, duamız necə qəbul olsun, necə dua eləyək, deyirəm. Sonra deməyəcəm, bir dəfə deyəcəm, daha sonra deməyəcəm. Bilmirəm, hardan davam edeyim, necə eləyim. Əvvəla bunu deyim ki, bəzən biz deyirik, ver. Allah deyir ki, bunu verərəm, 10 dənə şey alınacaq. Olmaz ki, hamısı olsun, yox, dünya məhdud hamısını verə bilmir. Sən elə bir şey istəyirsən ki, bu gəlsə mütləq 10 dənə şeydən məhrum olacaqsan. Dünyanın qaydası belədir. Dualarımız Allaha şikayət qoxusu verməsin. Dulabi, rəhmətullahi aleyh, mərhum Dulabi, Hacı İsmail Dulabi deyirdi ki, bədbəxtliklərimizi aparmayaq Allahın qapısına ancaq. O bir alim deyirdi, yol boyu deyir, gülür, danışır, məşədə gedir, hərəmə girəndə yazıq gün alır, belə bədbəxt sifətində girir. Deyir, ay namərd, zarafatça deyir, ərkən, ay namərd, nə oldu elə, İmam Rızanın hərəminə çatandan ancaq problemlərin yadına düşdü. Bir güc təşəkkür elə, minnətdarlıq, elə ki, nə yaxşı ki, sən mənim imamımsan, filan, sonra da göz yaşı töküb, hacətivi istə. Demirəm, dua eləməyə, indi deyəcəmi qaydanı necə, deyəcəm onu. Demirəm, dua eləmə, problemlərin həlli üçün dua eləmək lazımdır, hər bir problem üçün, amma hayküyü salma. Görsünlər razılıq xüsusiyyəti səndə. Razılıq xüsusiyyəti. Görsünlər ki, razısan. Əminallah ziyarəti var, ən mötəbər ziyarətlərdən biridir. Kim istəsə oxuya bilər. Əminallah. Onun əvvəli belədir. Allahümmə ec'al qəlbi mutmainnətən bi qədərik. Belə başlayır. Deyir, ilahi, mənim qəlbimi sənin qədər və arxain elə. Yəni, mən bilim ki, sənin əlindədir, arxain. Sənin əlindədir. Onu bilim. Və radiyətən bi qəzaik. Və sənin qəzava razı olun mən. Qəlbim razı olsun. Bəziləri sual verə bilər. Razıyamsa Allahın qəza və qədərinə niyə dua eləyim bəs? Da razıyam da vəziyyətimdən. Niyə dua eləyim? Deyir ki, dua eləyəndə razılıqla dua elə. Bax, indi deyim duanın qaydasını. Gəlin, sabahdan belə dua eləyək, görək nə göstərir. Deyək ki, ilahi, mənim bir xəstəliyim var. Mənə şəfa ver. Amma necə məsləhət bilsən? Bu necə məsləhət bilsən, yanında olsun. Mənə şəfa ver, amma həll eləməsən yenə də bəndən, amma münasibətimiz Allah öz yerində. Sən Allahsan, mən bəndəyəm. Məsləhət sənin və duanı belə eləyək. İlahi, mən istəyirəm bu belə olsun, amma alınmasa da heç narahat olma. Allah onsuz da narahat olan deyir, Allahda narahatlıq halı yoxdur. Yəni, sən elə Allahsan, mən bəndəyəm. Heç nəyə təsiri yoxdur, dəxli yoxdur bunun. Hərdən bizə yazırlar ki, məsələn, filan məclisə gələ bilərsiniz, gəlsəz də, gəlməsəz də heç bir fərq yoxdur. Deyirəm, nə ədəbli adamdır bu.
Adam da var, dava eləyir adamla. Deyir ki, gəlmədin, fəssalam, sən təkəbbürlüsən, sən filansan. O gün ruhanilərdən biri danışır, adını çəkməyəcəm. Deyir ki, yaxınlaşıb biri mənə deyir ki, uşaq da qucağımda gedirəm, yaxınlaşıb deyir ki, sənə bəddua elədim, qarğış elədim. Deyirəm, niyə deyirsən, gələdim, telefonuma cavab vermədim. Qəribədir. Adamla, Allahla da bəzən biz belə eləyirik. Eləməsən, vəssalam, qutardım səninlə. Elə yox. Deyirəm ki, bax, mən dərdim var, bu dərdim var. İstəyirəm həll eləsən, amma həll eləməsən də razıyam. Hər şey əladır. Eləməsən də razıyam. Bu problem mənə biraz əziyyət verir, amma razıyam. Olmasa da razıyam. Allah sən nə desən razıyam. Bu məntiqdən indi gəlirəm İmam Həsənin sözünə. Bu, necə deyim, qızıl qaydadır da İmam Həsən. İmam Həsənin sözüdür bu. Bilirsiniz kimə deyib bu sözü? Hamınızın tanıdığınız bir şəxsə. Abdullah ibn Cəfərə, xanım Zeynəbin həyat yoldaşına. Ona nəsihət edib. İmam Həsən əleyhissalam bunu deyib. Deyib, ya Abdallah, keyfə yəkunul mu'min mu'minən. Deyir, ey Abdullah, necə ola bilər mömin olsun? Bir mömin olsun. Bir halda ki, öz, belə deyək də, qismətindən narazıdır. İndiki vəziyyətindən narazıdır, amma mömindir. Necə ola bilər bu? Necə mümkündür bu? Bir də deyirəm, razılıq inkişafdan adamı saxlamır, ha. Bax, bir adam kafirdir, bir adam mömindir. Ha? İkisinə də deyir, ikisi də çalışır hansısa problemin həlli üçün. Allah möminə deyir ki, kafirdən də möhkəm çalış dünya probleminin həlli üçün. İkisi də çalışır, ikisində də alınır ya alınmır. Alınmayanda fərq nədir? Kafir depressiyaya düşür, narahat, qəzəbli, mömin aram. Vəssalam. Kimsə demir çalışma. Çalışırsan, amma bu razı və aram olur. Keçmişdə bunu demişəm, narazılıq yoluxucu xəstəlikdir. O adamlar görürüz ki, zarirə, uzaq olun onlardan. Məndən sizə kiçik qardaşınız kim əmanət? Mənə dinləyən adamlardır. Yoluxucu da özündən asılı deyil. O ki, danışdırdım, başladı, nə bilim, filan, vəssalam. O əsnəmək necə yoluxucudur? Bir indi məclis olmur da, o vaxtlar olanda görürsən, bir əsnirdi, ona baxırdı, hamı başlayır əsnəməyə. O necə elədi? Bu bədbinlik də belədir. Ondan sonra İmam Həsən əleyhissalam buyurur ki, deyir, necə mömin ola bilər bir adam ki, başına gələn işə yəni razı deyil. Ondan sonra buyurur ki, vəl hakimu aleyhillah. Bir halda ki, bilir, hakim Allahdır. Və əsas söz, bunu deyim, sözümü bitirirəm. İmam Həsən əleyhissalam buyurur ki, mən, Həsən ibn Əliyəni, və ənə zaminu limən ləm yəhcüz fi qəlbihi illər rıda ən yəd'uvəllah fəyüstəcabə ləhu. Və bu qəşəngdir. Deyir, mən İmam Həsən zəmanət verirəm, zaminəm, kim dua eləsə, amma qəlbində Allahdan razı olsa, mən zəmanət verirəm ki, duaları qəbul olacaq, Allah duasına cavab verəcək. Qədir Gecəsi ərəfəsində bu məndən sizə bir hədiyyə olsun. Qədir Gecəsi ərəfəsində. Mən İmam Həsən zaminəm, razı qəlblə kim gəlsə, dua eləsə, onun duası müstəcəb olacaq. Davasız, kavasız. Allah sənsən, əvvəl bunu gəl müəyyən elə. Allah sənsən, nə desəm, baş üstə, bilirəm, mənim xeyrimədir, məni sevirsən, gücündə hər şeyə çatır, hər şeydə əvvəlcədən elan edirəm ki, nəticə nə olsa razıyam, amma istəklərim bunlardır. İstəklərimin siyahısını gəl. Özün demirsən axı, istədiyimi mənədir. Mən də gəlmişəm, istəyirəm, mənə istəyirəm bunları. Amma əvvəlcədən elan edirəm ki, nə olur olsun, mən səndən razıyam, sən deyən olsun. Mən deyən yox. Mən istəyimi deyə bilərəm. Bəndən işi budur ki, istəyin desin, Allahın da işi budur ki, öz istədiyini eləsin. Çünki o bilir mənim xeyrim nədir. Və bu şəkildə dua eləyin, deyir. İmam Həsən deyir ki, gəlin yoxlayaq da. Adam var, hər variantı əl atıb, gəlsin, bunu da yoxlasın. Bunu yoxlayaq, görək nə göstərir. Amma İmam Həsənin zəmanətinə inanaq da, inanaq yoxlayaq. Qədir Gecəsində belə eləyək gəl. İmam Həsən deyir ki, yəni zaminəm o adamın duasına ki, dodağında razılıq təbəssümü olsun.
həmişə. Narazılıq, etiraz, o zarımağı, qaşqabaq olmasın.